İmtahan modelinə uyğun 11-ci siniflər üçün test tapşırığı. İlk öncə dinləmə suallarından başlayırıq. Dinləmədən öncə onu qeyd edim ki, dinlədikcə hansı sualın cavabını nə zaman deyir, ardıcıllıqla yazacağam. Gəlin keçək dinləməyə. Dinlədikdən sonra videonu saxlayıb cavabları özünüz də tapa bilərsiniz. Sonra ikinci dəfə mən cavabları qeyd etdikdə yoxlayıb, deməli, hansıları doğru, hansıları yanlış yazdığınızı görə bilərsiniz. In some cities in India, a new and creative idea is changing the way people pay for food and drinks. Some cafes let customers pay with waste instead of money. This project not only helps people enjoy affordable food, but also supports environmental awareness. Customers can bring plastic bottles, cans, or other recyclable items to the cafe, which are exchanged for meals or beverages. The concept encourages recycling and reduces waste going to landfills. Many people find it fun and rewarding to contribute to a cleaner environment while enjoying a coffee or snack. These cafes often work in cooperation with local recycling programs. They ensure that the collected waste is properly processed. This creative idea also helps people understand the world problem of managing waste. By paying with waste, customers are reminded of the importance of reducing, reusing, and recycling. As a result, these cafes are becoming popular destinations. They attract both locals and tourists who want to make a positive impact on the environment while enjoying their favorite snacks. In some cities in India, a new and Deməli, dinlədik, ardıcıllıqları qeyd etdim ki, hansını nə zaman deyir, hansı sualın cavabı nə zaman deyir. Siz ikinci dəfə qoşub dinlədikdə cavabları yazırsınız və yaxud da geriyə çəkib. Mən ikinci dəfə dinlədikdə cavabları qeyd edirəm, hansı sualın cavabı nədir. Creative idea. In some cities in India, a new and creative idea is changing the way people pay for food and drinks. Digər suallardan və deməli, bizim mətndən nə haqqındadır verilən variantlarda payment var burada və birinci bizim cümləmizdə də pay ödəmədən danışdı da. Və digər suallara baxanda görürəm ki, creative idea var 5-də, yaradıcı ideya, sonra exchange var, dəyişmək nəyləsə, waste var, recycling, reducing, reuse, bu kimi ifadələr varsa və A variantı ola bilməz, how tourists spend their time in India. A getdi. The history of some cafes in India tarixindən danışmır. Different types of food, yeməklərin növlərindən danışmır. Waste problems in Indian cities, problemlərdən danışmır təkcə və unusual payment method in some cafes in India. Hindistanda bəzi kafelərdə qeyri-adi ödəmə üsulundan danışır. Cavabımız olur bir də D variantı. Keçək ikinciyə. Some cafes let customers pay with waste instead of money. This project not only helps people enjoy affordable food, but also... Deməli, altın cavabını affordable food dedi, münasib deməli yemək. Keçdik, və yaxud da ucuz deyə bilərik, münasib qiymətə. Və keçək ikinci hansını deyəcək, dördüncü sualın cavabını deyəcək. Supports environmental awareness. Customers can bring plastic bottles, cans, or other recyclable... Burada deyir ki, what types of waste can customers bring və orada da deyir to exchange for meals. Yeməkləri dəyişmək üçün müştərilər nələr gətirə bilər, hansı tullantıları? Plastic bottles deyə bilər, dedi, cans, konservlər, plastik butulkalar, other recyclable items, digər dəyişilə bilən, yəni yenidən dövr edilə bilən əşyalar, şeylər, yəni items. Və cavabımız 4-də nə olur? Plastic bottles, cans and other recyclable items. Items to the cafe. Və bu da bizim 4-cü sualımızın cavabı. İndi gəlirik 3-ü deyəcək. 3-ü deyəndə 3-cü sualın cavabını deyəcək. Which are exchanged for meals or beverages. The concept encourages recycling and reduces waste going to landfills. Many people find it fun and rewarding to contribute to a cleaner environment while enjoying a coffee or snack. These cafes often work in cooperation with local recycling programs. They ensure that the collected waste is properly processed. This creative idea also helps people understand the world problem of managing waste. By paying with Understand world problem and managing waste. 5-ci cavabı. Deməli, understand world problems and managing, deməli, idarə etmək, waste. Və keçirik növbəti ikinci sualın cavabını deyəcək.
waste, customers are reminded of the importance of reducing, reusing, and recycling. As a result, Onu da qeyd edim ki, A variantı oxşuyur, amma burada money sözünə fikir verməlisiniz. By paying with money yox, waste. People always remember the importance of recycling, reducing and reusing. Pul ödəyərək yox, o tullantılar da hansı ki istifadə olunur, onları gətirməklə insanlar nəyin? Reduce azaltmağın, yenidən istifadə edənin, yenidən dövr etmənin önəmini anlayacaqlar. Ona görə A-da money sözü yanlışdır. these cafes are becoming popular destinations. They attract both locals and tourists who want to make a positive impact on the environment while enjoying their favorite snacks. In some Və ikidə də olduğu hansı variant? B variantı. The cafes with the new concept of payment in India attract both locals and tourists. Həm turistləri, həm yerli insanları deyir, cəlb edir bu ödəmə üsulu ilə, konseptlə. Və birdə oldu D variantı, 2-də oldu B variantı, 3-də oldu A variantı, 4-cü sualın cavabında cans, plastic bottles and other recyclable items. Burada world problem and managing waste, 5-də, 6-da isə affordable. Bu bizim dinləməmiz. Keçirik indi biz qrammatika suallarına. Demək, 7-ci sualda choose the correct option, doğru variantı seç. Burada baxan kimi you had better və would rather qaydasıdır. Və had better should-a bərabərdir. Və gəldik, deməli, it is raining, you'd better take an umbrella. Had better'dən, would rather'dan sonra to-lu ing-li fe'l gəlməz, seçnəsiz fe'l gələr və burada it is raining və tərcüməyə də diqqət yetiririk. It is raining, yağış yağır, you had better take an umbrella. Yaxşı olardı ki, çətir götürəsən, bir doğrudur. Və I would rather not to gəlməz. If this letter is urgent, əgər bu məktub təcilidirsə, you'd better posting yox, post olsaydı doğru olardı. I would rather stay at home, evdə qalmağa üstünlük verirəm. It is too late, çox gecdir. Olduqca gecdir. Və cavabımız olur 1 və 4. Deməli, had better should-a bərabərdir, məsləhət bildirir. Would rather isə üstünlük, preference bildirir. Cavabımız 1, 4. Keçək növbəti suala. 8-ci sual. 8-ci sualda decide 3-cü qrup feildir. Mürəkkəb tamamlıqda özündən sonra to tələb edir. Ona görə B-ni çıxıram, C çıxıram və Y-ni çıxıraq. Qaldıq A və D arasında. Və enjoy isə özündən sonra ing-li feil tələb edir. Experiencing və and-in sağ və sol hissəsi eyni olur deyə cavabımız olur D variantı. Keçək 9-cu suala. Cümlə tamamlama kompleks obyekti. Tell askı görən kimi. Və bilirik ki, tell'dan sonra obyekt gələndən sonra z gələ bilər. Doğrudur. Askdan sonra me gəlib, how did ümumiyyətlə cümlə sırası interrogative sentence-də olduğu kimi olmaz. Burada mübtəda xəbər quruluşunda olar. Köməkçiyə ehtiyac yoxdur. 2 yanlışdır. Said me olmaz. Said to me olsaydı doğru olardı. 3 yanlışdır. Wants to know whether or not I can restore söz sırası da doğrudur. Wants to know-dan sonra whether gələr. Told us that, told-dan sonra obyekt gələrsə that işlənə bilər. Və baş cümlə keçmiş zamandadırsa, bu da cümlə bir zaman geri olur. Səhv yoxdur. Cavab olur 1, 4, 5, C variantı. Keçək növbəti suala. Hər cümlənin öz zaman göstəricisi var. Yet bilirsiniz ki, indiki bitmiş zamanda inkar cümlədə işlənir. Ona görə have had-i çıxıram. İnkarlar lazımdır çünki. Didn't olmaz. Və haven't had doğrudur. B və C arasında qalırıq. For-dakı indiki bitmiş zamanın göstəricisidir. Cavab olur B variantı. Keçək 11-ci suala. The novel is largely based on the writer's own life. İsim apostrof isim doğrudur. Sifət isim doğrudur. Ümumiyyətlə quruluşumuz doğrudur. 1 doğru. The player's success lies in his determination. 2 də doğrudur. 1, 2. Çünki isim apostrof isim və sifətdə də xəbərimiz də təkdir, ismə uyğun olaraq. Gəldik 3-ə, apostrof s-dən sonra not gəlməz, yanlışdır. 4-ə baxaq, görürük ki, cəmlənməsi və apostrofun qoyulması doğrudur. S cəm şəkilçisi qəbul edərək cəmlənən isimlər təkcə apostrofla düzəlir. Amma özündən sonra gələn victory həm cəm olmalı idi. Əsas məsələ də burada his olmalı deyildi. Came from his hard work yox. Çünki cəm isimdən söhbət gedirsə their hard work olmalı idi. 4 yanlışdır. Və gəldik 5-ə. The police hold up the traffic while the president's car. İsim apostrof s isim doğrudur. Cavabımız olur 1, 2 və 5. Hardadır o? Y variantında. Cavab olur Y. The schools in our country. Baxırıq ki, söz öndən qabaqki sözümüz cəmdir. Cəm isə feildə s olmaz. Bunu çıxdım. 2 doğru, 3 doğru, 5 doğru, 6 doğru və cavab B variantı. Keçirəm 13-cü suala. 13-cü sualda I put glue on the surface so that the pieces would stick firmly. Firmly möhkəm deməkdir. Bərk yapışdı yəni. Əgər mən bərk yapışıbsa, deməli ora çox kley qoyaram da. Və burada az kley qoyub çox firmly olmaz. B-ni çıxıram. Çox qoyub az yapışıb olmaz. Məna cəhətdən.
Az qoysam olduqca möhkəm yapışmaz. Qaldım A və ya D arasında. Danışıqda D-də istifadə olunur. Biz normalda enough-dan əvvəl işlədirik sifət zərfi. Enough firmly yox, enough-dan sonra sifət gəlməz, yəni zərf gəlməz, daha doğrusu firmly zərfdir. Cavabımız ona görə olacaq A variantı. Amma danışıqda da artıq enough firmly deyilir. Sadəcə bizə qrammatik cəhətdən A daha uyğundur. Getdik A-ya. Ignore məhəl qoymamaq, regret, peşman olmaq, forget unutmaq, deny inkar etmək, rejectdəki rədd etmək. Və bizə baxaq cümlədə tərcümə lazımdır ki, qoyaq. Not taking the opportunity to study abroad when I had the chance, it could have changed my life. Bu mənim həyatımı dəyişə bilərdi. Deməli, əgər mən şansım olsaydı, yəni xaricdə təhsil almaq şansım deməli olsaydı, amma mən o şansı götürməsəydim, not taking the opportunity, peşman olardım yəqin ki. Cavab olacaq B. I regret not taking the opportunity to study abroad when I had the chance. Şansım olduğu halda o şansı əldən versəydim, peşman olardım. 15-ci sualda interrogative sentence, sual cümləsi quruluşumuz olmalıdır. WH-dən sonra köməkçi, sonra mübtəda, sonra isə feil olmalıdır. Baxırıq ki, why had she-dən sonra feilimiz yoxdur, bir yanlışdır. What did she have a strong interest in? 2 doğrudur. How long has she had a strong interest in environmental issues? 3 doğrudur. Since when does she have had olmaz. Since when have she had olsaydı doğru olardı. She has had a strong interest in environmental issues. Has-in, have-in yanında feil olarsa qaydanda özü ilə qayıdır və təsdiqə inkar olub düzdür. Cavab 2, 3, 5, Y variantı. Keçək 16-cı suala. Airport was not far away but it took an hour. Ümumiyyətlə burada an hour ifadəsinə görə hour tələffüz olunarkən samitlə yox saitlə tələffüz olunur. İkinci hissədə an olmalıdır və ikinci hissələrdə hamısını çıxsaq elə qalır bizim C variantımız. Və aeroport müəyyəndir, konkret aeroport olduğu üçün the article-dan istifadə olunub və to the city center cavab olur C. Keçək növbəti suala. 17-ci sualda was interested. Xəbərimiz burada was-dur, burada isə were-dur. Və biz bilirik ki, deməli, Neyzənin xəbəri nə olur? Tək olur. Düzdür? Neyzələri çıxıram. Məna cəhətdən də çox güman ki, doğru olmaz. Hər kəs maraqlanır yeni filmlə, amma Neyzə 2 əsasən seçim arasında istifadə olunur. Və hər kəs maraqlanır və most of the tickets were sold out. All was, olun xəbəri was olmaz. Ona görə bunu da çıxıram. Canlını bildirir çünki. Və qalır 1-3. Baxaq görə uyğun gəlirmi? Everybody törəmələrin xəbəri təkdir. Everybody was interested in the new movie and all tickets were sold out. Bütün biletlər satılıb doğrudur. No one var. Heç kim maraqlanmır. Heç bir bilet də satılmayıb. No-dan sonra gələn isim cəmdir. O xəbər də ona görə uzlaşıb. Cavab olur 1 və 3 D variantı. Although Kate didn't like the speed və deməli ismin qarşısına gəlibsə bizə nədir? Higher olmaz. The article-da var. Və more highly olmaz. Fastly deyilən bir söz də yoxdur, elə onu da çıxdım. Highly speed, the highly speed yox. More-la eyni anda olmaz və cavab A qalır. Baxmayaraq ki, Kate deyir the high speed, yüksək sürəti sevmir. She drove faster to be at the airport on time. Deməli, cavab olur A variantı. Keçək 19-cu suala. Cümlə passive voice düzgün versiyasını seçməli. Didi görəndə ağlınıza voice word gəlsin. Yəni did olmaz. Və baxıram ki, polis bizim mübtədamızdır. Olduğu kimi qala bilməz. Yəni mübtəda to be ilə verb üçün arasında polis girməli deyil. Obyekt girməlidir. Ona görə polisi çıxıram. Burada ümumiyyətlə heç köməkçi də yoxdur, quruluş səhvdir. Y-dan sonra birbaşa bu onsuz da səhv idi. Qaldıq B və C arasında. Yanlış nədən ibarətdir? Bizim cümləmiz sadə keçmiş zamandadır. Davam edici deyil, being qoyaq. Cavabımız olur B variantı. She was exhausted. She managed to finish her project before the deadline. Deməli, bitiş vaxtından əvvəl proyekti bitirmək, baxmayaraq ki, yorğundur, bitirib. Cavab A variantı, hətta baxmayaraq. Since çünki deməkdir, elə after, sonra as çünki so beləliklə tərcüməyə uyğun gəlmir. All the cooking shows I've watched, I'm still bad at cooking. İzlədiyim bütün bişirmə, yemək proqramlarına baxmayaraq, mən hələ də pis bişirirəm. Yəni bişirmədə pisəm. Cavab olacaq despite of yox, in spite of. Çünki despite olar ya da in spite of olar. Bunun ofu yanlışdır. Cavab C variantı. Keçək cümlə make-up sentence-ə. Deməli, burada nəyə fikir veririk? Şilər birinci olmalı, ya 8-dir birinci, ya da 4. Qalanlarını çıxacam. Bir dəqiqə. Deməli, bunu çıxdım, bunu çıxdım, bunu çıxdım. Qaldım 2 variant arasında. 8-dən sonra 5 gətirib. She is, sonra gəlir 7. She is busy. Sonra gəlib enough, doğrudur quruluşumuz. Sifətdən sonra enough gəlir. She is busy enough. Sonra gəlib 6. But agrees, but she agrees to join the team meeting. Cavab C variantıdır. Və quruluş doğrudur. Deməli, o yorğun, məşğul olmasına, kifayət qədər məşğul olmasına baxmayaraq komandanın görüşünə qatıldı. Və gedirik növbəti bizim mətn suallarıdır. Mətn nə haqqındadır? Maraqlı mətnə oxşuyur.
Biz normalda imtahanda 2 üsul var da, scan skim üsulu. Sualları mətndə axtarmaq və yaxud da mətni oxuyub tərcümə eləmək, mənanı tutmaq. Və bu gün mən mətni tərcümə eləyəcəm, çünki ola bilər dinləmə şəklində də düşsün, məlumatımız olsun. Amma sualları mətndə axtarmaq da olar və başlayırıq. Demək, on the highest bir dəqiqə. Deməli, mətni oxuyaq. Birinci paragrafda. On the highway between Baku and Quba in Azerbaijan, a series of red and white striped peaks appear suddenly from the surrounding landscape. Deməli, suddenly. Azərbaycanda Bakı və Quba arasındakı magistral yolda, hansı ki mən görməmişəm, ətraf mənzərədən qəfil, qırmızı, ağ zolaqlı zirvələr görünür. Part of the Greater Caucasus mountain range called the Kandakene Mountains earned their nickname thanks to their remarkable resemblance to the classic Christmas candy. Deməli, burada Böyük Qafqaz dağ silsiləsinin bir hissəsi olan Kandakene deyirlər dağları. Bu ləqəbi klassik Milad konfeti var sual işarəsi şəklində. Onun qeyri-adi bənzərliyinə görə qazanılıblar. Onun sayəsində, yəni thanks to. Gəldi ikinci paragrafa. The color of these rocks is a product of the area's unique geology. Bu süxurların rəngi ərazinin unikal geologiyasının məhsuludur. Və and the Kandakene Mountains are made of shale, a type of sedimentary rock, çökmə qaya, Okanov has Nopona, which is made up of many thin layers placed on top of each other. Deməli, Kandakene dağları, bu shale bilirsiniz nədir? Bir-birinin üstünə yerləşmiş çoxlu nazik təbəqədən ibarət çökmə süxur növüdür. Yəni çökmə qaya yazılıb. Deməli, ondan hazırlanıb. A long time ago, before the rocks were formed, the environment changed many times. Çox uzun zaman əvvəl süxurlar formalaşmazdan əvvəl ətraf mühit dəfələrlə dəyişmişdir. This caused the minerals in the soil to be different in each layer. Bu, hər təbəqədəki torpaqdakı mineralların fərqli olmasına səbəb olmuşdu. As the shale came into in contact with water, layers that contain iron turned red, while layers without iron remained white and gray. Deməli, burada deyir ki, layer. Həmin o shale deyilən şey su ilə təmas olduqda tərkibində dəmir olan təbəqələr qırmızıya çevrilib, dəmirsiz təbəqələr isə ağ və boz rəngdə qalmışdı. Over time, tectonic movement of the earth, rain and wind slowly removed the soil and made the rock layers visible. Zaman keçdikcə yerin tektonik hərəkəti, yağış və külək torpağı yavaş-yavaş təmizləyib, qaya qatlarını görünən hala gətirib, visible. These layers help scientists understand the history of the Earth. Also, these mountains contain fossils of extinct sea creatures that lived millions of years ago. Bu təbəqələr alimlərə yer kürəsinin tarixini anlamağa kömək edir. History of the Earth. Also, these mountains contains fossils. Deməli, həmçinin bu dağlarda milyonlarla il əvvəl yaşamış, nəsli kəsilmiş dəniz canlılarının qalıqları var, fosilləri. If you wish, əgər istəsəniz, arzu etsəniz, you can get to these amazing mountains by car or join a tour. It's free to visit. Əgər arzu etsəniz, maşınla və ya tura qoşularaq bu möhtəşəm dağlara gedə bilərsiniz. Ziyarət etmək pulsuzdur. Və keçirik bizim mətni haqqındadır. Adı deyir ki, Azərbaycan möcüzələri. B-də deyir ki, unusual natural place. Qeyri-adi təbii yer Azərbaycanda və cavab elə B variantıdır. Niyə belə oldu? B variantı. Keçək 24-cü suala. Everybody can visit the Kandakene Mountains without paying any fee. Bizdən səhv istəyir. False, ona fikir verək. Bu doğrudur, pul ödəmədən. The noticeable layers allow researchers to learn the Earth's past. Keçmişi öyrənməyə, yer kürəsinin keçmişini öyrənməyə tədqiqatçılara kömək edir. C variantında doğrudur o da. These peaks are called the Kandakene Mountains because they look like the classic Christmas candy. Doğrudur. Fossils in this mountain consist of dead marine animals. Ölü su canlılarının qalıqlarını düzdür. Over time, natural forces remove the colors. Deyir, rənglər getdikcə yox olub, deyir. And this made different look layers clear visible. Yanlışdır bu. Cavabımız olur Y variantı. Cümləni tamamlayaq. Many years ago, the change in nature led to before the formation of the rocks. Deməli, in changes in natural led to differences in minerals before the formation of the rock. Cavab Y variantı, biz mətni oxumuşduq. What happened when water touched the rock? Deyir ki, qayaya su toxunanda nə baş verir? Və orada bizə cavab verilmişdi ki, some layers turned red because they consisted of iron. Bəziləri deyir, dəmir içərdiyi üçün, tərkibində dəmir olduğu üçün qırmızıya çevrilir. White and gray layers stayed the same because they had no iron. Eyni qalır çünki tərkibində nə yoxdur? Dəmir yoxdur, 1-3. Keçək 27-ci suala.
27 hardadır. To stay sözünə paragraf 3-dən sinonim lazımdır. Paragraf 3-də stay. Feillərə baxırıq və turn olmaz, remain. Stay, remain. Cavabımız nədir? Elə qalmaq. Bir dəqiqə, bu nə belə olur? Remain. To remain ya da remained. Keçək 28-ci suala. 28-də nə istəyir? Everything you can see when you look across a large area of land, especially in the country. Deməli, gördüyün hər şey o əraziyə baxanda, xüsusən də ölkədə bu landşaftdır, landscape. Paragraf 1-dən tapa bilərik elə landscape sözünü. Budur. Landscape. Cavabımız landscape'dir. Keçək 29-cu suala. On the highway between Baku and Quba in Azerbaijan. Deməli, bizim cümləmiz budur. Bundan sözlər dəyişməliyik. Bir dəqiqə. Yaxşı çəkim xətti. As serious. Bir də landscape-ə qədər. Deməli, biz burada nəyi dəyişirik? A series of red and white striped peaks. Series-i several-la əvəz edə bilərik. From-u deməli, between Quba and Baku in cümləni bütöv dəyişəndə Bakı ilə Qubanı from Baku to Quba eləyə bilərik. Sonra isə bir dəqiqə. Demək. Cümləmiz buydu. A serious landscape. Burada serious-i several-la əvəz etdim. Sonra suddenly-ni, qəfili dəyişə bilərik. Unexpectedly. İki sözümüzü dəyişə bilərik. Sonra landscape, landşaftdır. Bunu əvəz edə bilərik spotla. Kimi deyə bilərik? Spot. Gəldik növbəti suala. Növbəti sualımız nədir? Which of the beautiful natural places in Azerbaijan would you like to visit and why? Hara getmək istərdiniz? Bu sizə bağlı bir sualdır. Mənə qalsa mən belə cavab verərdim ki, to me, cümləni parafraze edə bilərik. Və yaxud da to me in Azerbaijan və yaxud da deyə bilərəm ki, Göygöl, o da natural place adlanır. Göygöl is a natural place in Azerbaijan. Və yaxud da to me, I would like to visit Göygöl because it is often called the Pearl of Azerbaijan and it's created by a massive earthquake that so parts of Mount Kapaz collapse into a river. And this lake is incredibly deep and clear. I would go for the color, and it's deep, vivid blue surrounded by dense forests, and especially in the early morning mist, I would like to go. I would like to see this place.